Bugün cuma günüdür ve bu büyük izdihamla beraber hamısıyla peygamberimize salam vermeye gelirik. Onun mezarı tarafından yanından geçecek ve çalışacağım eğer buranın işçileri icazı verseler size de çekeyim, göstereyim. Bu taraf ise cennet bağı, cennet bağı sayılır. Səhv eləmirəmsə peygamberimizin evi ilə qəbrinin arasında olan o məsafə ara yer Rauza, cennet Rauza adlanır. Çox diləsi duyğular deyil, keçirdiyimi, hiss etdiyimi sözlərimlə söz tapa bilmirəm deməyə. Allahıma çox şükürlər olsun. Allahım səni Əziz dostlar, bugün Mədinə şəhərində 3-cü günümüz, sonuncu günümüzdür. Gözəl hisslərlə ayrılırıq buradan. Vüsal da yanımdadır. Vüsal, necə keçdi? Çox şükür, əlbəttə. Bugün, deməli, günortadan sonra biz Səudiyyə Ərəbistanının digər şəhərinə, müsəlmanların ən müqəddəs şəhərinə, Məkkə şəhərinə yola düşəcəyik. Çalışacağım ən maraqlı anları təbii ki, çəkib sizinlə paylaşıb. Mədinədən çox gözəl hisslər qaldı bizim xatirələrimizdə. Çox gözəl ziyarətlər elədik. Sevinç hisslərinə ayrılırıq. İnşallah Allah Taala nə vaxtsa yenə də qismət eləyər. Bu gözəl şəhərə gələrik. Avtobusumuz geldi. Çok şükürler olsun. Ve otelimizle sağollaşıp avtobusumuza yavaş yavaş mineceğiz. Beşlerimiz buradaydı. Yırışıp gedirik. Vüsal hazırlaşır. Yol qırağında oturmuşuq. Zəvvar yoldaşlarla Səudiyyə Ərəbistanının çöllərindəyik. Allah var eləsin. Allah qəbul eləsin. Amin, amin. Otururuq, çay içirik, qəşəng-qəşəng. Üzbəz bizim şəcərə məkididir. Arxada kafedə də uşaqlar oturublar. Biz səsküydən çıxdıq biraz bayıra ki, burada qəşəng güya səhərim var, amma səhərdir. Üzbəz, bəli, çay içirik.
Şəcəri məscidinə gəlmişik. Burada ehramlarımızı takıp yolumuza devam edəcəyik. الخير حيا لا يزال إن في الدنيا سلاما وظلال أخبر الأيام أنها في وصال قم بنا وانظر لآيات الجمال قم بنا وانظر لآيات الجمال كن كما غيث على الأفياء ماطر صوته يروي قلوبا وخواطر نفعه عما البوادي والحواضر قم بنا وانظر لآيات الجمال قم بنا وانظر لآيات الجمال لا يزال الخير حيا لا يزال إن في الدنيا سلاما وظلال أخبر الأيام أنها في وصال قم بنا وانظر لآيات الجمال قم بنا وانظر لآيات الجمال املأ الأرواح حبا أبيضا وانسى آلاما قضت فيما مضى هذه الأيام تحلو بالرضا قم بنا وانظر لآيات الجمال قم بنا وانظر لآيات الجمال لا يزال الخير حيا لا يزال إن في الدنيا سلاما وظلال أخبر الأيام أنها في وصال Dostlar, hər vaxtınız xeyir olsun. Məkkədən ilk buraxılışımıza başlayırıq. Dünyaca şöhrətli Holiday Inn otellər şəbəkəsinin Məkkə filialına qalırıq. Super böyük bir oteldəyik. İmkan daxilində otelin içərisində göstərəcəm sizə. İndi isə otelimizin qarşısını göstərirəm. Məkkə şəhəri çox böyükdür, çox böyük. Markete gelmişik, büyük bir markete. Adaptör için başlık aktarırıq. Burada adaptörler cereyana salmak için başlıklar 3'den elde. Böyle gezirik. Qiymətlər çox elə baha deyil, amma. Ha, bu nədirsə, bu baha. Hə, bir şeylər aldıq ki, gün orta. ABD ilə məşğul. Biraz şoraba, kalbasa, pendir, soq, çörək. Burada gözəlliklər var. Adam baxır, hamısından istəyir, amma hamısında bir dəfə mi yiyə bilməliyik. Oturmuşuq otelimizin foyesində, aşağıda birinci mərtəbədə və otelin servis avtobuslarını gözləyirik ki, bizi hərəmə aparsın, bura gəldiyimizin ikinci günündə. Deməli, 15 dəqiqədən bir avtobuslar olur burada və hərəmə aparırlar. Tezdən də otelin zəvvarlarını, sakinlərini otelə qaytarırlar. Yuxarıda nə görürüz? Bunu yine
Allah'ım gelip satan kimi güzel bir yağış başladı. Rahmet yağışladı deyirler. Biz de tabii ki dualar edelim. Thank you.